Yaradanla Yaradanın daha bir imtihanına şahitlik etdik. Bugün ölkəmizdə müqəddəs Ramazan bayramı qeyd olunur. Səhər saatlarından etibarən insanlar məscidlərə üz tutaraq bayram namazı qıldılar və bir-birlərini bu gözəl bayram münasibəti ilə təbrik elədilər. Bu dəfəki Ramazan bayramının daha bir özəlliyi isə ondan ibarət ki, Azərbaycanın bütün suveren ərazilərində bu bayram qeyd edilir. Müqəddəs Ramazan bayramı günündə Ulu Öndərin adını daşıyan məsciddə bayram namazı qılındı. Bayram namazı eyni zamanda Şəhidlər məscidində də qılındı. Bir ay nəfslə mübarizənin simvolu olan orucluğun son günü Ramazan bayramıdır bugün. Bugün paytaxtın və eyni zamanda Azərbaycanın hər yerində bütün ölkə ərazisində bayram namazı qılındı. Sabah erkən saatdə qalxdıq, gəldik Bakıda bayram namazımızı qıldıq. Yəni bu sevinci yaşamaq bizim üçün çox büyük bir duygu. Yani Azerbaycan'da da olsak yani kendimizi hiçbir şekilde bir başka bir ülkede, yabancı bir ülkede hissetmiyoruz yani. Ümumili lider Heydər Əliyevin arzularının Çin olduğu şəhərdə, azadlığımızın, zəfərimizin təntənəsi Şuşada da bayram namazı qılındı. Xalqımız, dövlətimiz üçün dualar edildi. Bugünkü bayram namazı Azərbaycanın suverenliyini tam təmin etdiyi dövrün ilk bayram namazı oldu. Bugünkü dualar isə işğaldan azad olunmuş ərazilərimizin bərpası, qurulması üçündür. Şükür Allah'ım bugün Allah şəhidlərimizə rəhmət eləsin. Allah Ali Baş Komandanımızı qorusun. Allah xalqımızı, millətimizi qorusun. Bugün buraya geldik, həm burada bayram namazı qılmağa ilk dəfə gəldim mən Şuşaya. Gözəl, çox gözəl bir şəhər imiş. Həm də camimiz, məscidimiz də gözəldir. Yəni çox sevinc, köhrəlirik yəni. Allah yine şehitlerimize rahmet eylesin, gazilerimize can sağlığı versin, prezidentimiz de sağ olsun. Bugünkü günde doğma şehirde bayram namazı kılmaqdan artık yüksek bir şey yoktu. Yani bu hamının bayramını təbrik edirəm. Bayram namazlarında ölkəmizin ərazi bütövlüyü və suverenliyi uğrunda mübarizədə canlarından keçən vətən övladları da hörmətlə yad edildi, ruhlarına dualar oxundu. Günay Sevinç, Ayşən Cümşudova, ASTV Xəbər.